Bugün Şərq Türkistan xalqının qalbidə öçməz iz qaldırğan və xalqımızın Xitay təcavüzçülərinə əsla baş əgməydiganlığını dünyaya jakarlığan, adalet üçün meydanlara tökülgən xalqımız işğal güclərinin tərəfindən vəhşilərcə qətlə qılınğan 5-ci iyul Ürümçi qətli amının 11-ci ili. Vaqa və mülahizə proqramımızın 7-ci sanında Kəmina Abdullah Yalqın qallıq Ürümçi qətli amı nimini ifadələydi? Nimiga erishdik, nimadan ayrıldık? Qatliamdan keyingi Sharq Turkiston vaziyati. Ürümchi qatliamidan keyingi Sharq Turkiston davosi qaysi saviyaga keldi? Dunyo jamoatchiligi va islom dunyosining sukuti qachongacha davom qiladi qatorliq savollarni so'rayman. Xalqaro Sharq Turkiston tashkilotlar birligi raisi Hidoyatulla O'g'izxon efendi, Uyg'ur tadqiqot instituti raisi va strategiya mutaxassisi doktor Arkin Akram efendi, Ankara Üniversitesi Edebiyat Fakültesi okutucusu Doktor Erkin Ahmet Efendi katarlıklar cevap verdi. Ken körürmelerimizde 4. İyul İstanbul vakti kes saat 8'de İstiklal ikranı düktümüz.